Tovuzda bayram günlərində silsilə uğurluqlar qeyd alınıb. Naməlum şəxs və ya şəxslər evlərə qanunsuz daxil olaraq vətəndaşlara maddi ziyan vurublar. 4 yanımda hər yerimdə uğurluq olub. Ha? Simis abudananın üzündən töyük cücə uğurlanıbdı, xəbər yoxdur. Bu dəmir yolunun altı tərəfdən qapı bir qonşumdur, onun da evindən uğurluq olunub. Hələ bu tapılmır, heç kim kömək eləmir. Samaya mı deyirlər, nə deyirlər? Bax, onun evindən də uğurluq olunubdu. Heç kim bunun bir yol olmalıdır, bu uğurluğu tapıb cəza verilməlidir ki, bu kimdir bu uğurluğu eləyənlər? Bayram günlərində qohum-qonşularına qonaq gedən Tovuz sakinləri geri qayıtdıqda evlərinin qarət olunduğunu görüblər. Belə hallara daha çox rayon mərkəzində rast gəlinib. Çağırılmamış qonaqlar şəhərin Nərman-Nərmanov küçəsində 3 evdən oğurluq eləyiblər. Gecə saatlarında həyətlərə və evlərə girən dırnaqarası qəhrəmanlar müxtəlif məbləğlərdə pul, toyuq, cücə, hind quşu aparıblar. 5 dənə canavar kimi itim var idi. Ona dərman verdilər, öldürdülər. Emmi oğurladılar. O iti öldürəndən sonra emmi oğurluğa düşdülər. Evimi təmiz 150 cücəm, plus da evimin qapısını qırdılar, evimə girdilər. Mən də məcbur rəyət qarşısında polisə müraciət elədim ki, xahiş edirəm, mənim kimə düzgün baxılsın. Belə bağlı da dəmir salıblar, belə quruflar, sonra əflər, quru əf, belə qapı açıb, sonra da bax, belə yerə turluyub da, buradan çıxardıb, getmişdi. Gözümlə gördüm, buradan çıxan da özüm gördüm. Baş verən hadisələrlə bağlı Tovuz rayon polis şöbəsinə məlumat verilib, araşdırma aparılır.